İrandan keçə biləcəyi, İran üzərindən Naxçıvana gediş. Hı hı. Bu proses diş edici və Ermənistan hakimiyyətini və Ermənistan xalqını çətinə salıcı proseslərdə, hətta xəyanətdə günahlandırırlar. Günahlandırırlar ki, siz prosesi əngəlləyirsiniz. Bunun üçün də daxildə revanşistləri günahlandırırlar. Qarabağ klanını xüsusən günahlandırırlar və bunu çox açıq şəkildə eləyirlər. İstər və Rusiyanı günahlandırırlar və ya Moskvadakı müəyyən dairələri günahlandırırlar və bunun üçün də hədəf, hətta bunu öz yayın orqanlarında da dilə gətirirlər.